qaş geli rəsmən kəşfiyyatımı ələ keçirdi. Əziz Golden Rose, o qədər təriflədiyimizə görə inşallah ki, qiymətləri artırmazsan. Mən qaşsız deyilmişəm. Doğru sabitləyici ilə tanış olmamışam. Bu məhsul Golden Rose-un qaş sabitləyicisidir. Gəlin birlikdə sınayaq. Yalançı bir məhsul incələməsi videosu olmasın deyə mən bu məhsulu artıq bir həftədir ki, istifadə edirəm. 8 manat verib bu məhsulu mütləq əldə edə bilərsiniz. Həm Trendyolda, həm də Azərbaycanda kifayət qədər mağazada satışı mövcuddur. Son zamanlar bütün influencerlarda bu məhsulu gördüm. Dedim ki, bu qədər tərifləyirlərsə yəqin yaxşı olar. Baxın, bu formada bütün qaşımı belə yuxarı-yuxarı daradıqdan sonra gün boyu qaşım yerindən tərpənmir. Makiyajın havasını bir anda dəyişdi. Başqa hansı məhsulu sınamağımı istəyirsinizsə, şərhlərdə mənə bildirin. Mütləq o məhsulu sınayıb sizlərlə videosunu bölüşəcəm. Əgər videonu bəyəndinizsə, səhifəmi izləməyə almağı unutma ki, bundan sonrakı videolarım sənin qarşına çıxsın. Hələlik.